Su kanalında batması ehtimal olunan uşağın axtarışları davam etdirilir. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, Boztəpə kanalının İmişli rayonunun Qara Güvəndikli kəndi ərazisindən keçən hissəsində batdığı ehtimal olunan az yaşlının Fövqəladə Hallar Nazirliyi kiçik həcimli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu tərəfindən axtarışlar aparılır. Hazırda dalğıc xilas edicilər tərəfindən kanalda batması ehtimal edilən 2013-cü il təvəllüdlü Xankişiyev Rasim Vasifoğlunun axtarış xilas etmə əməliyyatı davam etdirilir.